Salam əziz izləyicilər. Vaşinqtonun Amerikan Səsi televiziya studiyasından Silikon Vadisi proqramını izləyirsiniz. Las Vegasda dünyanın ən böyük istehlakçı texnologiyası sərgisi keçirilir. Süni zəka xüsusi ehtiyacları olan insanlara xidmət edir. Yeni texnologiya sürücünün məsləhətçisi rolunda. Gələcəyin dronları necə olacaq? Las Vegasda dünyanın ən böyük elektronika və rəqəmsal texnologiya sərgisinə start verilib. İstehlakçı elektronikası şousu adlanan sərgidə insanların gündəlik həyatını dəyişən yeni cihazlar və icadlar nümayiş etdirilir. Artıq yarım əsrdir ki, Las Vegasda keçirilən istehlakçı elektronikası sərgisi yeni cihazların əsas təqdimat məkanı hesab edilir. Tədbirin təşkilatçısı ABŞ-ın İstehlakçı Texnologiyaları Assosiasiyasıdır. Bu quruma daxil olan şirkətlərin illik dövriyyəsi 400 milyard dollar həcmində qiymətləndirilir. Məlumatların qəbul edilməsi və əyləncə cihazları ənənəvi olaraq sərginin aparıcı stendlərini tutur. Bu ilin əsas hitlərindən biri LG şirkətinin yığılan televizorudur. Cənubi Koreya şirkətinin ABŞ nümayəndəsi Bob Lawton sözlərinə görə 65 düymluq və 4K rezolusiyalı cihazın yaradıcıları televizor dizaynında bir inqilabı imza atıblar. Daha öncə biz televizoru pəncərənin önündə və ya otağın mərkəzində yerləşdirə bilmirdik. İndi isə buyurun. Televizor yığılaraq qutuya yerləşir və pəncərənin önünü bağlamır. Filmə və ya verilişə baxanda isə o qutudan çıxır. Musiqi dinləmək, şəkillərə baxmaq, vaxtı və hava proqnozunu bilmək istəyəndə də televizor qismən açıla bilər. Yəni ki, cihaz sizin həyat tərzinizə uyğunlaşır. Sərginin demək olar ki, hər bir nöqtəsində robotlar var. Burada tenis oynaya biləcəyiniz androidlərə və şəxs köməkçilərə də rast gəlmək olar. VX Fly adlı Çin şirkəti isə uşaqlara üzməyə öyrədən elektron cihaz təqdim edir. Valideynlər bu cihaz üçün 199 dollar ödəməli olacaqlar. Bu ağıllı çamadan isə hava limanında və ya vağzalda sahibini izləyəcək. Robotlaşdırılmış bilək də amputasiya yaşamış insanın əlini əvəz edə bilər. Sərgi bir həftə davam edəcək. İstehlakçı elektronikası şousunda yalnız əyləncə cihazları təqdim edilmir. Rəqəmsal texnologiya və süni zəka yaradıcıları tibbi cihazlarda əhəmiyyətli yer ayırır. Las Vegasdakı istehlakçı elektronikası sərgisi ilk növbədə əyləncə, informasiya əldə etmək və ünsiyyət qadjetlərinin təqdimat məkanı kimi tanınır. Lakin buradakı tibbi texnika yaradıcıları rəqəmsal texnologiya və süni zəka nailiyyətlərinin tətbiqində həmkarlarından geri qalmırlar. Intel və Hubox Robotics şirkətləri tərəfindən hazırlanan təkərli oturacaq sahibinin üz ifadəsi ilə idarə olunur. Gülümsəyərək, qaşları və ya dodaqları tərpədərək oturacağı hərəkətə gətirmək mümkündür. RealSense video kamerası istifadəçinin mimikasını oxuyur, süni zəka isə həmin an əldə edilən məlumatı alqoritm halına salır və oturacağı idarə edir. Hubox şirkətinin rəhbəri Paula Pinero'nun dediyinə görə, bu ideya hava limanının gözləmə zalında gözəl təbəssümlü qızı görən dağlığına gəlib. Pinero anlayıb ki, həmin qızın istifadə etdiyi oturacağı məsələ üz ifadəsi ilə idarə etmək olar. E-Sight şirkətinin yaratdığı elektron eynək Rosa Henderson'ın həyatını dəyişib. Onun doğuşdan kəskin görmə məhdudiyyəti var. Cihaza quraşdırılmış yüksək keyfiyyətli sürətli çəkiliş kamerası insanın önündə və yanlarda görə biləcəyi hər şeyi qeydə alır. İstehsalçılar deyir ki, bu cihazla insan real vaxt rejimində görür. Rosa Henderson sanki görmə qabiliyyətinin bərpa olunduğunu hiss etdiyini deyir. NeoFax şirkətinin rəhbəri Scott Kim yeni əl adlanan NeoMoney cihazını təqdim edir. Onun sayəsində onurğa travması olanlar, Parkinson xəstəliyindən əziyyət çəkənlər və ya insult yaşamış insanlar əşyaları götürə, onları əllərində saxlaya bilərlər. Bu titan simlərdən ibarət qarqası olan dəyər əlcək isə batareya və bluetooth vasitəsilə çalışır. Sürücülər maşınlarında oturan sərnişinlərin sürücülük məsləhətlərini sevmirlər. Yeni texnologiya sayəsində bu məsləhətləri artıq avtomobil özü verəcək. Arxada oturan sərnişinin maşını idarə etməyinizlə bağlı şərhlərinə qıcıqlanırsınız. İndi eyni şey sizin maşınız edəcək.
Avtomobil istehsalçıları avtonom idarəetmə texnologiyasını inkişaf etdirərkən maşının içinə sensorlar əlavə edirlər ki, sürücünün yuxuya getmədiyinə və ya kinoya baxmadığına nəzarət edilsin. Las Vegas'da keçirilən texnologiya sərgisində bu cür yeniliyi təqdim edən şirkətlərin sayı az deyildi. Reuters agentliyinin müxbiri Alexandria Sage həmin şirkətlərdən birinin Silikon Vadisindəki laboratoriyasında baş çəkib. Qarşımda gördüyünüz bu ekran bədən hissələrini ölçür. Mənim üzümün harda olduğunu, sağ və sol çiyinlərimin yerini görür. Bütün bunlar yalnız təhlükəsizlik üçün vacib deyil, həm də rahatlığınız üçündür. Ayrıs şirkətinin rəhbəri Modar Aloy deyir ki, 5 kamera və proqram təminatı hətta sürücünün və sərnişinin emosiyalarını deyə bilir. Bəs bu bütövlükdə yaxşı aldırma? Bugün kameralar hər yerdədir və onların sayı hər gün artır. Maşının içi də ictimai yerdir. Bu barədə bir düşünün. Siz maşının salonunu digərlərlə paylaşırsınız. Maşının salonu sizin banka və ya kinoya getdiyinizdə ətrafınızda olan ictimai yer kimidir. Bu texnologiyaların bir hissəsi reklam çaxlarını izləyicilərin reaksiyasını təhlil edən alət kimi ortaya çıxıb. Affektiva şirkəti bildirir ki, onlar avtomobil sənayesinə avtomobil istehsalçılan qapılarını döyərək daxil olublar. Onlar inanırlar ki, maşın içində toplanan məlumat gələcəkdə çox yararlı ola bilər. Həqiqətən özü idarə olunan avtomobillər dünyasında sükan çarxına ehtiyac yoxdur. Bu, gələcək işlər üçün bir imkandır. Məsələn, elektron komersiyası. Amma bütün bu əlavə rəqəmsal gözlər şəxsi məlumatların sızdırılması ilə bağlı skandalların yayıldığı bir zaman təqdim edilir. Apple hətta bu barədə böyük bir reklam da hazırlayıb. Məsələ buna görə də Wire Imaging şirkəti radarlardan istifadə edir. Siz radarı kamera ilə müqayisə etsəniz, onların daha aşağı rezolüsiyada olduğunu, amma nə baş verdiyini anlayacaq keyfiyyətdə və şəxsi məlumatlarınızı riskə atmadan çalışdığını görə bilərsiniz. Amma bütün bunlara baxmayaraq bu texnologiya geniş şəkildə tətbiq edilməyə başlamaqdan öncə tənzimləyicilərin təsdiqi prosesindən keçməlidir. İstehlakçı elektronikası şousunda iştirak edən dron istehsalçıları məhsulların tutacağı yeni istiqamət nümayiş etdirirlər. Səslə idarə edilən dronlar, rəqs edən dronlar, müqavimət göstərən dronlar. Diqqətinizi cəlb etsə də, yəqin ki, təəccübləndirmir. Çünki dron istehsalçılarının dediyinə görə, bu, istehlakçı dronları sənayesinin indiki vəziyyətidir. Onların əksəriyyəti üçün gələcək, bizneslər üçün robotların hazırlanmasıdır. Silikon Vadisində yerləşən Nightingale Security şirkətinin Blackbird adlı dronu polad yuva ilə hazırlanır. Blackbird'ün dəqiqliklə enmək və müstəqil şəkildə enerji toplamaq bacarığı var. O, həmişə növbəti tapşırığı hazırdır və digər dronlarla da ünsiyyət qura bilir. Bu dron artıq aparıcı avtomobil şirkətinin zavodunda, internet şirkətinin məlumat mərkəzində və hətta marihuana sahəsində mühafizə işinə cəlb edilib. Bahalı oyuncaqlarla başlayan Çin dron istehsalçısı Yunek hal-hazırda istiqamətini dəyişir. Keçən il biz özümüzün komersiya tətbiq etməsini hazırlamaq qərarı verdik. Bu dronlar təftiş, nəzarət, kənd təsərrüfatı və təhlükəsiz sahələrinə yardım edəcək. Tənzimləyicilərin dron sənayesini yavaşlatdığı bir zaman Flytex şirkətinin rəhbəri Yarov baş düşünür ki, Federal Aviasiya İdarəsinin keçən il başlatdığı dronlarla bağlı pilot proqramı prosesi irəli aparacaq. Onun şirkəti Şimali Karolinada bu pilot proqramının bir hissəsidir. Biz Şimali Karolinada fast food, hamburger, sushi, pizza çatdırılmasına başlamaq üzrəyik. Pilot proqramı bir neçə ay ərzində məhdud bir miqyasda başlayacaq və biz insanların sifarişlərini evlərin həyətlərinə çatdıracaq. Bu səbəbdən də yaxın müddətdə dronların ətrafınızda uçduğunu görsəz, təəccüblənməyin. Bu həftə Silikon Vadisi proqramında sizə çatdıracaqlarımız bu qədər. Sağ olun, növbəti görüşlərə deyək.